Öyle istikrarlılık yok. O ne yıkın adı? Öyle demem, telefonda çıkıp arada çevirsen de deyilsin. Salam meleşim, ne var şefin sen? Vallahi da ne var, bizde gelen bir yerde yok, ofta yok. Deyilsen de kim bilir istiyor? Bugün çok maraklı olacak. Xalq artisti İlham Əsgərov neyi itiraf elədi? Mən özüm şəxsən qohumlardan əl çəkmirəm. İstədiyim vaxt özüm əlaqə saxlayıram. Telefonla da olsa evdə sən gəlirəm. Ekrana yaxın əyləşin ki, başlayaq. Bu yollara qoşa düşən izi... Əli qonaqlarım, həmişə siz gələsiniz. Bugün çox maraqlı bir mövzumuz var. Biz qohumlardan danışacağıq. Qohumlarla olan münasibətlərimizdən, get-gəlişimizdən, soyuqluqdan danışacağıq. Və ilk qonağımla, sualımı elə qonaqların birinə vermək istəyirəm. Tariyel müəllim, qohumlarınızla münasibətiniz necədir? Qohumlarla münasibət, əlbəttə, kim qohumunu sevməz ki? Mən qohumlarımı sevirəm, aşıq ədalət demişkən. Qohumlarımı çox sevirəm. Amma elə qohumlarım var, inan ki, mənim qabağımdan gəlsə, mən tanımaram ki, bu kimdir. Tanımazsınız. Yəni, çünki bu qohumlardan gəlir də. Amma bir də görsən, Bakıya gəlirlər, nəsə işləri düşüb. Deyir ki, mən gəlmişəm, mən istəyirəm ya bir işə düzəlim belə. Deyirəm, bağışlayın, siz kimsiniz? Deyir, necə, mən sən əmin nəvəsiyəm də. Deyirəm, mən görməmişəm sənə iş bax. Yəni, bu belə ola bilər ki, mən tərəfdən belə ola bilər ki, mən 17 yaşından kənddən çıxmışam. Öz doğma kəndimdən. Və deyirəm də, 50... Deməli, 56-cı ildə mən gəlmişəm, 17 yaşında. Və kəndimizə getmişəm, öz evimizə, atam gilə, sonra olub ki, kənddə bəzi adamlar mənə evlərinə qonaq aparırlar. Yəni, kənd adamlar, qohum deyil. Məsələn, mən onların evlərini tanıyıram, amma qohumlar var ki, mən evlərini tanımıram. Yəni, bu mənada. Məsələn, mənim, hal-hazır get-gəliniz necədir? Yəni, həmən o bəxt dediyim kimi ki, yəni, elə qohumlarım var ki, mən onların evini tanımıram. Amma özləri gəlib deyil. Yəni, nəyə gətirirdim mənə səs? Yaxşı, mən kəndə gəlmişəm də. Sən mənim qohumumsansa, bir evə qonaq çağır. Ya elə bizə gəl, mənə görüşməyə ki, mən səni tanıyım. Birdən indi işi düşüb gəlib ki, mən sənin qohumunla ya əmin nəvəsi, ya xalan nəvəsi. Mən də düzdür, mən işlərini düzəldirəm. Mənə ayıbdır, yəni qohumum gəlibsə mənim. Amma mən çox istərdim, üzümü tutub elə qohumlarıma deyirəm. Mən kəndə gələndə məni evinizə aparım, evinizi tanım. Nə qədər gözəl, Tariyel müəllim, əsin düz dediniz. Yasin müəllim, bəs sizə necədir? Qohumlarla get-gəlişiniz? Yaxşıdır, mən bir söz deyim. İndi bu müasir devirdə, yəni 21-ci əsrdir, indiki devir internet əsrdir, mobil telefonlar əmələ gəlib. İndi bəzən görsən ki, lap xarici ölkədə olsun bir əzizin, sənə mərhəm bir insan olsun, heç görmək lazım deyil, telefonu açırsan, şəkilini... Yəni, Skype var, Skype-nə baxar. Bəli. Mənə belə gəlir ki, bu qoyulan sual ki var, o soyuqluq, qohum, bir az bunun da təsiri var. Yəni, bu texnikanın devran dəyişibdir, amma... Mən belə hesab edirəm ki, yəni, mən qohumlarımı çox istəyirəm. Çox istəyirsiniz. Onlar da məni çox istəyirlər. Yəqin fəxr edirsiniz, çox istəyirlər sizi. Təbii ki, və belə bir atalar məsəli var, deyir ki, yaxın qonşu uzaq qohumdan irəlidir. Elə qohumun uzağı da yaxşısı yaxşısıdır. Yaxşısı yaxşısıdır. Get-gəliniz var mı hal-hazır Yasin Bey? Get-gəlim də var. Mən, məsələn, boya başa çatdığım kəndimə gedirəm. Mən Şəmkir rayonlanam. Qohumlarım da çoxdur, amma məni dəvət edirlər. Mən hamısını eləyəm. Tarəyəm, dəvət edirlər Yasin Vəlbi. Gedirəm də. Belə çıxır ki, mən pisəm. Yox, yox. Olur da, məsələn, insan yaxşır, qohumları pis olur. İnanın ki, məsələn, kəndə gedəndə elə biz qohum, simsar deyirik də, lap uzaq o simsarlarımız ki var. Bir də görsən ki, maşını ilə and olsun Allah, gəlir, deyanır ki, mən hara gedəcəm. Yəni, elə bir insanlar var bizim kənddə. Mən həmişə elə qohumlardan qohumluq görmüşəm. Nə qədər gözəl Yasin müəllim. Tam fərqli fikirlərdir sizdə. Balaoğlan müəllim, bax, sizin necə münasibətinizə qohumlarınızla get-gəliniz var mı? Azərbaycanda bəlkə də məni qədər qohum əqrəbası olan bir müğənni mən tanımıram. Maşallah. Əgər bir müğənninin ki, 8 dayısı, 4 xalası. Maşallah.
3 dənə xala, 3 dənə bibidən hərəsinin 9 dənə oğlu, 5 dənə qızı. Azərbaycanda demək olar ki, məni qədər qohum əqraba, mən çox çətin deyə bilərəm bu vaxtda. Hətta bir dəfə sarayda, o vaxt 80-ci illərdə konsertim olanda, demək, mən səhnəyə çıxanda kimsə xoş məramla deyib də, deyib, sən bu köpək oğlu deyəsən birinci yeri tutacaq. Birdən-birə onun üstündə 40 nəfər adam qalxıb ayağa ki... Niyə belə deyirsən? Sən belə niyə? Onlar deyib, əşifmə, biz qələt eləmədik ki. Yəni, sözümün canı odur ki, mənim sənətimi qiymətləndirməyi bacaran, çətin anlarda mənə kömək ola bilən adamlar mənim qohumlarımdır. Biz müğənniyik. Mən Azərbaycanı qarış-qarış gəzirəm. Azərbaycanda elə yerlərdə, elə şəhərlərdə, elə kətlərdə toyda olmuşam ki, o adamların mənə elədiklərini mənim qohum əqrəbalarım eləməyib. Müğənni əgər xalqı tərəfindən sevilirsə, o xalq onun bütün qohumları, hamısı onun qohumları. Bəli, Rəngiz xanım, bəs siz necə münasibətləriniz? Bizim nəsil də böyükdür, balıqdan müəllim demişkən, maşallah çoxdur. Maşallah. Anam gili 7 bacı, 3 qardaş olublar. Yəni, hərəsinin siz demiş, balıqlan müəllim demiş, evladları, nəvələri, nəticələri. Düzdür, ola bilir bir xanım kimi, qadın kimi, müğənni kimi mənim kişilərdən fərqli olaraq evdə işlərim çox olur. Yəni, çəklişə gedirəm. Düzdür, onlar da gedirlər. Amma ev işlə qayğıları da var, axı. Onları özüm etdiyim üçün. Yəni, çətinliyim olur. Düzdür, gedib gələ bilmirəm. Getdiklərim də olur. Hansı lap yaxındadır. Amma inanın ki... Təsəvvür eləyin, həmişə mənim nəzərimdə, qəlbimdə, fikrimdə onlar var. Var. Həmişə var, var. Yəni zəngləşirsiniz, gedə bilməsəniz. Yox, zəngləşməsəm, zəngləşsəm də çox böyük nəsliyə, ona görə imkan yox deyil, mümkün deyil. Amma hamını sevirəm. Valla deyir, anam balanla da sözü olur. Yəni, insan gərək düz danışsın, amma təbii, ailəmdən götürsək, məsəl üçün mən hərdən... Özüm-özümə fikirləşirəm və güzgü önündə də dayanıb deyirəm ki, məndə nə var ki? Yəni, mənim ailəm, yəni qardaş bacılarım da, yəni dünyasını dəyişən də var, yəni bu dünyada qalanları da var. Amma sağ ikən də birdən mənə nəsə lazım olsa, onlar öz orqanlarını da mənə verərdilər. Yəni, belə məni istəyiblər. Yəni, bu istəyi mənə bu nuru, uca tanrı veribdir, elə qohum əqraba yanında da elə. Mən çox istəyirəm onları. Çox istəyirəm onların evinə gedim, gəlim, amma imkan dairəsində. Doğru, sənət adamlarının vaxtı çox adılır. Bilsinlər ki, onları sevirəm. Ondan əlavədə mənim elə qonşularım, elə dostlarım var ki, balıqlan mənim demişkən, yenə deyəcəm. İnanın ki, qohum kimi mənim üçün o qədər canlarından keçən insanlardır. Yəni yaxınlarınız, qonşularınız. Həttə, inanın, mən 2 gün, 3 gün tutaq ki, mən telefonla onlarla münasibətdə olmasam, gəlib oturacaqlar qapda ki, haradasan, sən bizi sənsiz etmə, rəngisiz etmə. Məsələn, bayaq da tamaşaçılarımıza da dedim ki, əvvəllər Tariyel Məli belə bir şey var idi. Məsələn, hamı son bir otaqlı evdə yaşayırdı, obşitildə yaşayırdı, fərqli, yəni evsiz olardı, amma qohum gəlsə, mütləq qohum ən yaxşı yerdə yatmalıdır. Ən gözəl yeməyi yeməlidir, özləri də yerdə saldırır. Mən də yadımdadır ki, mən uşaqlıqda vəziyyət çətindir, amma qohumlar gəldi, oxumağa gəlirdilər. Biz ən gözəl yerləri... Bu bizim adətimizdir, Azərbaycan adətimizdir ki, qonağa ən gözəl yeməyimizi, yəni süfrəmizi, bəli. Bax, nəyə görə Tariyel müəllim? Bax, indi hal-hazırdır, kimsə deyəndə ki, mənim rayondan tutalım, kimsə gəlmək istəyir, evimdə qalmaq istəyir, oxumaq istəyir. Biz həmən belə biraz tərəddüd edirik. Səbəb nədir görəsən bunu? Yəni, əvvəllər mən danışımda neçənci ildən... Haradasa 58-60-cı illər, belə deyək. Məsələn, mənim cəmi 2 otağım var idi, hələ gənc aktör idim. Orada, məsələn, rayondan gəlirdilər, o 2 otaqda mən, 2 uşağım, bir də onlar qalırdılar. Yəni, mən darılmırdım ona görə ki, bunlar mənim əzizlərimdir, qohumlarımdır belələr. Sonra bəyək dediyim kimi, artıq məndə geniş imkanlar var, otaqlarım da çoxdur belələ, sözümündədir. Yəni, onlar mən kəndə gedəndə qonaq eləsələr, onları böyüməmdir, qəbul eləyərəm kəsindən. Yəni, Tariyel müəllim buradan qeyd eləmək istəyir ki, əziz qohumlarım, mən rayona gələndə, qonaq gələndə, əlbəttə ki, məni qonaq eləmək lazım, əlbəttə ki, eləmək lazım, Tariyel müəllim. Özgə adamlar eləyir, qonaq. Əlbəttə sizin qəlbiniz qırılır. Məni sevən tamaşaçılar qonaq eləyir. Bu qohumlar yaxın gəlmir, bilmirəm niyə. Tariyel müəllim fəxr Sizcə səbəb nə ola bilər ki, bax, Tariyel müəllimin qohumları dəvət eləmirlər? Deyim də, mən necə olur? Valla, Tariyel müəllimin bəlkə oradakı qohumlarla onun aralarında nəsə bir problem ola bilər. Əgər yoxsa,
Mən də sənin kimi düşünürəm. Bəs balalı məl, bax siz gedirsiniz rayona, siz dəvət edirlərmi qohumlar? Xanım, birinci onu başa düşün ki, mənim özümün orada evim, şəraitim var. İndi o dövr deyil ki, harasa gedəndə, kəndə gedəndə kimsə indi qonaqlıq evdə eləmirlər. Evdə. Aha. Tutalım ki, mən indi gedirəm kəndə, mənim orada qohum əqrəbalarım, dostlarım gedirib otururuq bir restoranda. Çörəyimizi yeyirik. Ev prosesi dəyişir. Dəyişib. O indi kim deyir, boş səbəblərdir. İndi yəni gedirik orada burada otururuq, çörəyimizi yeyirik. Amma əksəriyyəti də qonaqlığı mən verirəm. Söhbət ondan gedir. Yəni balalı məllə itiraf. Aha. Qonaqlıq deyəndə yəni ki, qohum əqrəbaları yığıram başıma. Gedirik. İndi kimin insafı gəlirsə ildə bir dəfə qonaq verir. Allahdan sağ olsun. Bəli, amma əslində məsəl biz rayona gedəndə Yasin müəllim nə istəyirik? Biz məsələn burada hər bir şeyimiz var, şükürlər olsun. Biz gedirik orada qatıq istəyirik, tutalım, pendir istəyirik. Bax bibim gilə getmək istəyir, xalam gilə getmək istəyir. Biz yemək üçün getdik ki, sadəcə olaraq onunla biz gəlmiş istirahətə, yəni bölüşmək istəyirik. Mən bir şey deyim. Deməli mən belə başa düşürəm ki, bu Azərbaycanın iqlimi də bu coğrafi durumdan da müxtəlifdir. Və başqa xalqlardan da biz bəzən o milli adət-ənənəmizlə də başqa xalqlardan fərqlənir. Məsələn, o qohumluq adət-ənənəsi, o nə bilim bizim milli adət-ənənəmizə o sadiq olmaq. Məsələn, deyək ki, mən belə hesab edirəm, Azərbaycanda İslam dini bir Balaoğlan Məlimgilin tərəfi cənub bölgəsində yəni güclüdür. Bakı kəndlərində və bir də Naxçıvanda. Tarel müəllim bunu təsdiq edir çünki bəli. Və bu dinimizi qoruyub saxlayan bu üç regiondur. Sonradan yaranma o qohumluq ki var. Məsələn deyək Kirvəlik. Mən belə hesab edirəm ki, bu Gəncəbasar bölgəsində bax bu adət bizdə başqa cürədir. Məsələn o Kirvəli üçün bir-bir növünə, nə bilim, meyvəli alıb aparırlar, nə bilim, soyuducu. Ha, belə, yəni, bu, yoxdur. Nəyi demək istəyirəm? Mən deyirəm ki, o din barədə sizdə o güclüdür. Bu bölgədə isə, məsələn, sonra yaranmadı da, yəni, İslam dini də sonradan gəlibdir. Burada isə, bax, bu güclüdür. Yəni, müxtəlif fikirlər ona görə əmələ gəlir. Bəzən o qohumdan necə Tahir müəllim dediyi kimi bir qonaq çağırsınlar. Gedir. Amma biz tərəfdə yəni güclüdür. Güclüdür. Siz tərəfdəndə, mən də siz tərəfdən. Yox, birbirimizdən bir yerdə. Həqiqətən də Hüseyin Arif demişəm, Gəncədən o tərəfə elə biz tərəfdir, deyəsən. Qazaq mahalı. Məsəl üçün, mən xoşlayıram ki, şəhərdə yox da, məni kəndə qonaq çağırsınlar. Kənd həyatını çox sevirəm və o uşaqlığım orada çox keçib. Amma mənim xəyalımda kəndin adət-ənənə təsiratları qalıb. Kəndə getdim ki, mən nehrə görəcəm, nəsə görəcəm, nehrə yağı belə. Getdim, gördüm, paltaryan maşında fırladırlar. Paltaryan maşında. Maraq itirdi, bilirsiniz, maraq itirdi. Amma xoşum gəlirdi kəndə yatında. Məsəl üçün, naxıra gedəsən, heyvanları necə uşaq vaxtı qovurdum, yəni istəyirəm. O arzularla, o həmişə qarşımda var. Kənd var da, elə kəndlər var, adı kənddir, amma baxırsan, qəsəbə formasında bir şeydir. Orada artıq evlərə getmək qonaqlı, elə də kənd var. O kənd yaşıllığın içindədir, o kəndin adamlarının psixologiyası tamam ayrı cürdür. O kəndə gedəndə, girəndə hamı bir-birini salamlayır. Amma elə kənd də var da, baxır zəylə hamısı, maşallah, Allah saxlasın. Bəli, şəhərə oxşayan bir şeydir. Bu məqamda istəyərdim ki, Aşıq Ədalət Nəsib bu dəyərli sənətkarımız çox maraqlı fikirlər var bu mövzu ilə bağlı. Gəlin bərabər izləyək. Uzağa yaxın olmur. Orada ki, hörmət var, xətir var, qohum canlılıq var orada. O, biraz da uzaq olsun, olasıdır. Azəldən bir adamın evinə qonaq gedirdi. Deyirdi ki, sahib işim var. Deyirdi, gəlibsən, xoş gəlibsən, iş düzələyək. Nə danışsan, bir hündüşkan var, bunu çəkir. Canın uç olmaz. Heç olmasa bir deçə kəsib səni orada yedirdir. Çirdi, 3-4 növərdə xoş gəldin deyir. İndi hamımız bir-birimiz özə bilirik. Hasib adı gələndə bir nənələrin, babaların, o çalmalı nənələrin, o papağlı babaların adında. Ay, abala, mənim, deməli, anam yox, atam
yetmiş ki, deməli, arxadan dönənini bir-bir tanıyır, sayırdı. Bana deyirdi, sən aşığa gedirsən, get daha nə deyirəm, özünü sevdiyin sənədir. Falan olmaqda bir belə adam var, bir belə nəsil var.